Həzrət Peyğəmbər sallallahu alayhi və sellem. Bir də təsəvvürün elə bir müddətdə, yəni gəlib, elə bir müddətdə gəlib ki, insanlar qadınları insan saymır. Qız uşaqlarını öldürürlər. Təsəvvür eləsən, qadını hətta hədiyyə edirlər. Nə bileyim, belə deyək. Pis əqidə, pis yollar övlanlarını evləndirmək üçün analar öz övladlarına deyir ki, yol kəsin qida, süfrə mədəniyyəti yoxdur. Nə bilim, kanalda sudan hardasa məsələn su, su götürüb, hətta dəvənin məsələn belə deyək də ə, kəsib onun bir azuqəsindən su götürüb içirlər vəsait. Hətta Qurani-Kəriminin ayələrinə baxın. Bəzən qan içirdilər. Həsan təsəvvür edirsən? Və ya qurban kəsirdilər, bütlərə o qurbanın qanını bütlərə sürtdürdülər, sonra aparıb Kəbəyə qoyurdularlar, nə bilim, falan edirlər. İndi həzrət Peyğəmbər sallallahu alayhi və sellem ən idealı belədiyədə ən gözəl kəlamı Qurani-Kərimi. Allahın kəlamını belədiyədə gətirib indi buların bu səf əqidələrini çi peyğəmbəri qəbul edə bilərlər? Onlar özlərini haqq sayırlar. İndi bulara gəlib sonsuz Allahı sonsuz dərəcədə kamil kəlamı bulara çatdırmalıdır. Bu müddətdə necə çatdirsən? Səvinədin. Nədən istifadə eləyir? Texnologiya yox. Süfrə mədəniyyəti yox. Geyim mədəniyyəti yox. İnanın ki, geyim mədəniyyəti geyimdə ancaq varlılar geyinirlər. Yəni imkanlılar geyinirlər ki, seçilsinlər fəqirlərdən. Onlar geyinir də, digərləri paltarı yox idi geyinmə. Təsəvvür edin, elə bir müddətdə ən gözəl cəlamı, ən sonsuz varlığı insana gəlin çatdırın. Allahı çatdırın, aləmi çatdırın, əxlağı çatdırın. Necə çatdırın? Hansı belə deyək, eee, instrumentdən istifadə eləsinlər, hansı detallardan istifadə eləsinlər ki, peyğəmbər bunları belə deyə də rəngdələsin, düzəsin, bunların əqidəsi. Nədən istifadə elədi? İnsanların öz potensiallarından. İnsanların öz potensialından. Bir dən müştərək cəhət var, onlar insandılar. Onlar insan. Nə olur olsun. Hansı əqidədə olurlar olsun. Hansı məzhəbdə olurlar olsun. Nəyə inanırlar, inansınlar, onlar insandır. Onlar insandılar. İnsan nəyi sevir? Doğruluğu sevir. Vəfanı sevir. Sədaqəti sevir. Kərəmi sevir. Əhdə vəfa etməyi sevir. İnsanlara ehtiram etməyi sevir. Düzdürmü? Həzrəti Peyğəmbər bu potensiallardan istifadə elədi. Və və bu potensialları insanlara göstərdi ki, ey insanlar, siz insansınız, mən sizlə ana bəşərun mətləkub. Yəni bədən zəhətindən mən sizlə eyniyəm. Yəni insaniyyət zəhətindən nədir? Kamil insan. Kopiya olunmaz <laughs> varlıq olsam da, Allahın bütün sifətlərini sizə göstərən bir varlıq kimi, kamil ideal insan kimi bədən cəhətindən sizdən eyniyim. Mən də istəklərim var. Mən də sizin kimi yemək yeyirəm, nə bilim yaşayıram, ə, belə deyək də, ayla qururam, nə bilim həyat tərzi yaşayıram, sizin kimi məsəl, əkirəm, biçirəm, belə deyim. Şükürürəm. Yəni dostlarım, düşmənəm var, mübarizəm düşmən var. Başqa çünki mənasındadır. Və insanların potensiallarından istifadə edərək İnsanlığı olara göstərdi. İnsanlığı olara göstər. İnsanlar yavaş-yavaş, yavaş-yavaş nəyidir? İnsanlığın təşnəsidir. Başa düşdürsən məsələn, insanlığı insanlar özündə olan potensialları, istedadları kimdə görürlərsə ona aşiq olur. Yəni insana məxsus olan xüsusiyyətlər. Məsələn, məsələn, səbir, həya istər istəməz həyalı insanı, səbrli insanı görəndə istər istəməz o onun səbrini təsdiq edir, bəyənir. Həyalı insanı bəyənir, əxlaqlı insanı bəyənir. Özündən asıl olmuyor. Həzrəti Peyğəmbər sallallahu alayhi və, və səlləmə biz görməmişik. 1400 il biznə fasiləsi var. Amma eşidirik ki, Həzrəti Peyğəmbər sallallahu alayhi və, və səlləm biz olub gözəl əxlaqlı olub, insanlara vəfalı olub. Özündən aşağı heç kəs aşağı, özünü yuxarıda özünü heç. Heç vaxt ixtilaf salmamalı, heç kəsə geybət etməməzmiş. Heç kəsin məsələn qəlbinə dəyməzmiş. Vəsayət vəsayət. Heç kəsin ağrına aparmazmış. Heç vəsayət də bu xüsusiyyətləri eşidirik ki, belə ilə biz istədiyimiz insan olur. Ey keş onu görəydim. Başa düşdünüzmü? Yəni Bəzi ölkələrdə bəzi suallar verirlər insanlara ki, birdən peyğəmbəri görsədin, nə yerdi? Biri deyir ki, quzoqlayardım, biri deyir məsələn, sənin yerdəmin severdin. Biz ayrılmalı istəməzdin məsəl. Nə qədər insanlar olublar? Həzrəti Salimon. Həzrəti Salmonəleyhissalam, Allahın salamı olsun. Bir dənə qeyri-müslimanı idi. Qeyri-müsliman idi. Gəldi peyğəmbərə aşiq oldu, qaldı peyğəmbər yanında. Təsəvvür eləsiniz? Peyğəmbəri görən Amma o kəslər ki, peyğəmbərə düşmən idilər ha? Onlar niyə görmədilər? Hə, zahir gözləndə yoxdur. O insanlığı görmək, insanlığı sevmək idi. İndi burada əsl mətləb bizim ə, danışıq metodumuz əsas buna çatır. İnsan özü yaxşı olmasa yaxşını sevə bilmir. Düzdüm eləmirəm? Yaxşı əməl insanı yaxşı eləmir, yaxşı insanın Yəni əməli də yaxşıdır. Yaxşı əməl hansı yaxşı insan hansısa əməli eləyirsə, nədir? Onun elədiyi əməl yaxşıdır. Çünki insan gərək birinci yaxşı olur, sonra yaxşı eləyir. Yaxşı olmasa yaxşı edə bilməz. İnsan pis olmasa, içində pislik olmasa pislik eləyə bilməz. Mümkündür. Uşa düşdürsən məsələn, insanın içində o, belə deyək, əlimi dildə deyir, bir, də süyvə yoxdur hansının bir məsəl üçün verə bilədə. Hə, ərəb farsında məsələn istifadə eləşək. Ona deyələrcə batini kəsafət deyirlər ona. Belə elədirə batində çirkinlik olmasa, o çirkinliyə meyl eləməz. Bir dən misal çəkək də. Hmm. Məsələn, gül dükanında işləyən və ya ətir dükanında işləyən insan o heç vaxt gedib Nəcis maşınında işləyə bilməz. Daşıyan maşında işləyə bilməz. Sünniyə o qoxu onun üçün nə olar? Çox sarsıdıcı olar. Amma həmin o, o orada kanalizasiyası ayrı bu kimi pis qoxuda işləyən insan isə gül dükanına gətir, onun sağ ətir dükanında qalsın. O orada işləyə bilər. O oradan təsirli olub belə bir hadisədə bir dənə deyirlər ki, bir həmin o işinə, işləyən adam, məsələn, həmin o maşında işləyirmiş, həmin o kanalizasiya təmizləyirmiş. O bir gün gül dükanının yoxsa ətir dükanının qabağından keçirmi. O iyon tutub ürəyə gedib. Çünki çün o qədə öyrəşib ona bu zurna ürəyi. Gəl də tanıdın, bu necə su su ilə zətn ayırdaq da bunu? Bu qonşusu tanıyır, deyirlər ki, biraz o pisikdən gətirin, vurunun o ayılazı. O dırna ayıl. Yəni bir də məsəl idi bu, bizdən məsəl idi. Yəni daimi 100% bir qarantiya belə bir şey deyil. Yəni bunu bir də məsəldir, misalda münaqişə yoxdur. Yəni insanın batını təsir götürür. Gözünüz bu buncunu yaranmamışdı ki, bu burada işləsin, bu bırsı burada. Xeyr. Yəni insan təsir götürür və təkrarlar var ara. Təkrarlar və təcrübələr, praktikalar daimi təkrarlarla insana nədir beləliyə də ə, ə, disminə təsir qoyub onu inir professionallaşdırır beləliyə də insana